Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Azərbaycan Milli İstiqlal Partiyasının lideri Etibar Məmmədovdur. Etibar bəyli ölkə gündəmini müzakirə edəcək. Bu arada kanalımızdan gedən verilişlərdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Etibar bəy, xoş gördük. Xoş gördük. Etibar bəy, ilk sualım Primakovun keçirildiyi yubiley ilə bağlıdır. Ümumiyyətlə, bu hadisələrə olan reaksiyalara, istər hökumət tərəfdən, istər cəmiyyət tərəfindən sizin münasibətiniz? İstər hökumət tərəfdən, istərsə də ictimai tərəfdən lazımi səviyyədə reaksiya, yəni mənfi reaksiya olmayıb, mənim fikrimcə. Burada mən belə düşünürəm ki, 20 yanvar hadisələrinin, Milli Azadlıq Hərəkatının bizim tariximizdən unudulması cəhdləri ilə bağlıdır. Yəni, dəstliklərdə bu məhdudlaşdırılıb, bunun haqqında təbliğat, Milli Azadlıq Hərəkatının haqqında məlumatlar bizim hətta orta məktəb, ali məktəb, tarix fakültəsindəki dəstliklərdə də olduqca məhdudlaşdırılıb, üstündən keçməyə çalışırlar və sonunda üstündən 30 illik gələcək bu yaxınlarda həmən hadisələrin və həmən hadisələrin nə cür baş verməsi, həmən hadisələrdə kimin hansı rol oynaması haqqında məlumatlar məhdudlaşdırıldığı üçün adi qaydada baxılıb ki, Rusiyanın hansı bir dövlət xadimi, ictimai xadiminin və yaxud da ki, elmi xadiminin burada Rusiya səfirliyi vasitəsilə 90 illik yubileyə keçirilir və həmən yubiley münasibəti ilə də bizim tələbələr arasında orada yazı müsabiqəsi keçirilir və hətta qaliblər də elan olunur. Bu, Azərbaycan üçün, Azərbaycan ictimaiyyəti üçün çox biabırçı bir faktdır. Çünki Primakovun Azərbaycanın tarixində oynadığı qanlı rol hamıya məlum olmalıdır və hamı da bilməlidir. Bəziləri deyirlər, mən bugün İndi Ayaz Mütəllibovun müsahibəsi ilə tanış oldum. O deyir ki, Primakov heç bir şey edə bilməzdi, gəlmişdi xəbərdarlıq eləsin ki, qoşun yeriləcək və o xəbərdarlığını eləyib çıxıb gedib. Çox yalan bir məlumatdır bu. Çünki Primakov xəbərdarlıq eləməyə gəlməmişdi. Azərbaycan xalqına cəza verilməsi üçün burada şərait yaratmağa gəlmişdi. Yəni, yalan məlumatlarla, həmən Primakov idi ki, o ilə bərabər bir neçə nəfər başqa yüksək rütbəli şəxslər də gəlmişdi. Onlar yalan məlumat verildilər Azərbaycan ictimaiyyətinə, xalqına ki, heç bir qoşun yerdilməyəcək, bura gələn qoşunlar Bakıdan keçib Qarabağa yerləşdirilmək üçün gedir, orada fövqəladə vəziyyəti təmin etmək üçün gedir və Bakıya qoşun yerdilməyəcək və Bakıda da fövqəladə vəziyyət elan olunmayacaq. Bunu Primakov demişdi və Primakov çıxıb Mərkəzi Komitənin qarşısında mitingçilərə də bunu elan etmişdi ki, Bakıya qoşun yerdilməyəcək və Bakıda da fövqəladə vəziyyət olmayacaq. Eyni zamanda Azərbaycan televiziya vasitəsilə Moskvadan gələn həmən yüksək rütbəli şəxslər də çıxış edib bunu demişdilər. Yəni, ümumi nəticə ondan ibarət olmuşdu ki, bunlar xalqı arxayındaşdırmaq və fikrini yayındırmaq istəyirlər ki, qoşun yerdilməyəcək və qoşun birdən yerdilsin və cəza xarakterli əməliyyatlar həyata keçirsin. Və bunun da başında ən yüksək rütbəli insan, vəzifəli insan Yevgeni Primakov idi. Həmən Primakovdur ki, sonradan məlum oldu, onun xatirələrində də, Qarabaşovun xatirələri də getdi, Rışkovun da xatirələri getdi, Nazirlər Kabinetinin sədri ki, məlum oldu ki, buradakı siyasi qərarın verilməsində həll edici rolu Primakov oynayıb. Yəni, hərbi qərar siyasi qərardan sonra gəlir. Yəni, siyasi qərar veriləndən sonra hərbiçilər öz işlərinə başlayırlar. Ola hazırlıqlarını görmüşdülər. Siyasi qərar isə Primakovun rəyindən sonra oldu. Və həmən rəyi də Primakov buradan yanvar ayının 19-unda Qarabaşovla danışıb, demişdi ki, qərar vermək vaxtıdır, gecikmək olmaz. Yəni, bu sözü Primakov demişdi Qarabaşova və ondan sonra da həmən qərar elan olunmadan Bakıya qoşun yerdilmişdi və fövqəladə vəziyyət elan olunmuşdu. İndi ona görə də bəzilər deyəndə ki, elə bir şey yoxdur burada, bu çox böyük bir hadisədir. Azərbaycan müstəqilliyini elan edib, Azərbaycan müstəqil bir dövlətdir və müstəqil dövlətin də paytaxtında,
həmin müstəqil dövlətin yaranması prosesində qan, əli qana batmış və qan tökməkdə ittiham olunan bir insanın yubileyinin keçirilməsi və müsabiqənin keçirilməsi olduqca utanc verici bir haldır Azərbaycan üçün. Və burada da dövlət strukturları birbaşa məsuliyyət daşıyırlar. Yəni, səfirliyin elə bir səlahiyyəti yoxdur ki, gəlsin burada hansısa müsabiqə keçirsin Azərbaycan rəsmilərini xəbərdar etmədən. Deməli, burada Təhsil Nazirliyinin xəbəri olub, Mədəniyyət Nazirliyinin xəbəri olub, Xarici İşlər Nazirliyinin xəbəri olub və Prezident Aparatının xəbəri olub. Deməli, buna məsul olan şəxslər birbaşa buna cavab verməlidirlər ki, hansı haqla, hansı səlahiyyətlə buna icazə verilib. Və bu, Azərbaycan xalqının təhqir olunmasında onlar iştirak ediblər. Birbaşa nazirlər buna cavab verməlidir və Prezident Aparatında da bu sahəyə cavabdeh olan şəxslər hamısı buna cavabdehdilər. Etibar Bey, 20 yanvar hadisələri barədə söhbətlər gedəndə tez-tez səslənən bir sual var. Yəni, nə etmək lazım idi ki, bu hadisə ümumiyyətlə baş verməsin həmin vaxtda? Nə etmək lazım idi deyəndə, ümumiyyətlə onda belə çıxır ki, heç bir xalq öz azadlığını istəməsin, heç bir millət öz milli azadlıq hərəkatını aparmasın və sakit oturub qul kimi tabi olsun, gəlib onu işğal eləsinlər və onu başqaları idarə eləsin. Əgər bir millət azad olmaq istəyirsə, deməli, belə hadisələr də baş verə bilər və həmən hadisələrdən də heç kəs sığortalanmayıb. Etibar, bir də bir sual var. Vaxtı ikən Azərbaycanın dövlət müstəqilliyinin əleyhinə səs verən insanlar hal-hazırda parlamentdə oturur və sizin də dediyiniz kimi bu qəbul olunmaz bir hallar var ki, bu da onlara bir misaldır. Sizcə nəyə görə bu insanların hələ də parlamentdə oturmasına biz göz yumuruq? Biz göz yumuruq. Onun qarşısını almaq odur ki, imkan vermək olmaz ki, onlar otursunlar. Ona imkan verməmək səlahiyyəti isə xalqdadır. Yəni, xalq buna imkan verməməlidir. Hər bir vətəndaş buna etirazını bildirməlidir. Etirazla bildirəndə hakimiyyətdə, hakimiyyətdə olanlar da, hakim partiyada öz namizətlərini irəli sürəndə bilməlidir ki, həmən namizətlərin irəli sürülməsinə aşağıdan xalq tərəfindən etirazlar var. Və o görünür, həm etirazları nəzərə almır hakim partiya, bu da xalqın fəallığının təsirsiz olması anlamına gəlir. Həm də hakim partiyanın içərisində hələ də o nostalji ilə, Rusiya nostaljisi ilə, SSR nostaljisi ilə yaşayan insanlar var və bunlar da göz qabağındadır. Etibar Bey, belə bir fikir səslənir. Əsasən bu, bəzi deputatların ifadələrində özünü biruzə eləyir. Onlar deyirlər ki, Rusiya ordusunun Azərbaycandan çıxarılmasının nəticəsidir ki, hələ də Qarabağ problemi həll olunmuyor. Bu fikirlərə sizin münasibətiniz? Bu, əlaqəsi dolayısıyla ola bilər. Ancaq Rusiya ordusunun Azərbaycandan çıxarılması bir tarixi bir proses idi. Və Rusiya könüllü şəkildə o ordusunu çıxardı buradan, yəni müharibə ilə çıxmayıb, qovulmayıb, dövlətlər arası anlaşmanın nəticəsində o qoşun hissələrini buradan çıxardı. Düzdür, sonradan fikir var idi ki, qaytarsın. Çünki indiyə ki, mənim yadıma gəlir, o zaman Rusiya ordusunun həmən Gəncədəki diviziyanın komandiri Şerbak var idi. O, həmən hissənin Azərbaycandan çıxarılması ilə bağlı müsahibə verərkən dedi ki, Rusçan belə dedi ki, mən pakidayım Azərbaycan, sivizi peridislokasiya. Yəni ki, dislokasiya yerini dəyişmək ilə əlaqədar. Yəni ki, bugün çıxmaq ayrı şeydir. Dəyişmək ayrı ki, yəni yenidən qayıda bilərik. Elə bir fikir var idi və sonradan da Rusiya-Azərbaycan arasında çox gərgin münasibətlər oldu 2000-ci illərə qədər. Yəni, Azərbaycan şimal yolunu bağlamışdılar, su yolunu Azərbaycan üçün bağlamışdılar və Azərbaycana da təzyiq göstərdilər ki, Rus qoşunları Azərbaycana qaytarılsın. Heç olmasa, ümumi sərhəd qoşunlarının Azərbaycanla bir yerdə sərhədinin qorunması məsələsində Azərbaycana güzəşdi. Azərbaycan güzəşdi geçsin. Ancaq bunlar heç biri olmadı və ona görə də kimsə əlaqələndirir ki, təkcə ordunun buradan çıxarılması ilə bağlıdır Rusiyanın Ermənistanı müdafiə edilməsi, o biraz bəsitləşdirməkdir məsələn. Rusiya həmişə ermənilərin müttəfiqi olub, himayədarı olub,
və Rusiyanın da strateji dövlət siyasətinin tərkib hissəsidir. Erməniləri və Ermənistanı müdafiə etmək. Və o baxımdan da Rusiya hökuməti istəyir kim olsun, istəyir Putin olsun, istəyir başqası olsun, o vəzifəni yerinə yetirəcək. Azərbaycanın da vəzifəsi odur ki, müttəfiqlərinin sayını artırsın, özü də güclü olsun ki, bu təzyiqlərə dözə bilsin və öz torpaqlarını da azad eləmək iqtidarında olsun. Bu məqamda bir sual verim sizə. Qarabağ problemi ilə bağlı hakimiyyətin konkret olaraq addımları sizi qane edirmi və üstəgələk Zakir Həsənov, Müdafiə Naziri Zakir Həsənovun bütün bu proseslərin beynəlxalq vəziyyətdən asılı olma açıqlaması sizi qane edirmi? Bilirsiniz, mən Zakir Həsənov məsləhət görərdim ki, siyasi bəyanatlardan uzaq dursun. O hərbiçidir, əmrə tabi insandır, otursun siyasi qərarları gözləsin, nə vaxt əmr eləyərlər, əmri yerinə yetirsin və ordunu da lazımi səviyyədə saxlasın. Bizim ordumuz güclü ordudur, əskərlərimiz də güclüdür, zabitlərimiz də güclüdür. Sadəcə onların əmrini vermək lazım ki, onlar qarşılarında duran vəzifəni yerinə yetirsinlər. Və siyasi bəyanatlar da verməyə ehtiyac yoxdur və beynəlxalq şəraitə də istinad etmək olmaz, istəyir başqaları da olsun. Bizim işimiz haqq işidir, Azərbaycanın torpaqları işğal olunub və Azərbaycan öz torpaqlarını azad etmək üçün bütün hüquqi dayaqlara malikdir və heç kəs də Azərbaycanı nədəsə ittiham edə bilməz və sadəcə bu siyasi qərardan asılıdır. Etibar bəy, son zamanlar tez-tez hakimiyyət cəbhəsindən baş verən bütün uğursuzluqları Azərbaycan Xalq Cəbhəsinin ayağına yazmaq kimi bir cəhdlər var. Amma siz də dediyiniz kimi tarix danılmazdır, yəni tarix faktlar var. Sizcə bunun edilməsinə və həmçinin 20 yanvar hadisələrinin unutdurulmağa çalışmasında kimlərin marağı var? İndi kimlərinsə marağı var, o aydındır. Dediyim kimi, o nostalji hissləri ilə yaşayanlar var, hisslərin dağılmasına heyf istənənlər var. Rusiya ilə az qala Azərbaycan, Rusiyanın quberniyası səviyyəsində müstəqilliyinin əldən getməsinə istəyənlər var və hakimiyyətdə də təmsil olunub. Elələr də çoxdur. Təəssüf ki, çoxdur. Və bunun da səbəbləri həm necə deyərlər, iqtisadi səbəblər var, siyasi səbəblər var, ideoloji səbəbləri var. Ancaq buna baxmayaraq Azərbaycan müstəqil dövlətdir. Və Azərbaycanın müstəqilliyi danılmazdır və Azərbaycanın müstəqilliyinə xələl gətirəcək istənilən hərəkata qarşı Azərbaycan xalqı da həmişə hazır olmalıdır. Tamaşaçılarımızdan biri soruşur ki, Etibar Məmmədovun böyük siyasətə qayıdışı xəbərləri yayıldı bir ara və bu, Əli İnsanovun partiya yaradacağı bəyanatları ilə eyni zamana düşdü. Bu, eyni vaxtda düşməsi təsadüfidir, yoxsa hər hansı bir təşkilatın yaranması anonslarıydı? Bilirsiniz, bunlar əlaqəsiz məsələlərdir. Mən 2004-cü ildə elan etmişəm ki, mən aktiv siyasətdən uzaqlaşıram və siz də bayaq elan etdiniz ki, Milli İstiqlal Partiyasının lideri, mən fəxri lideriyəm. Yəni, fəaliyyətdə olan sərdəri və yaxud da ki, lideri deyiləm. Partiyalar mövcuddur, partiyalar işini davam elətdirir və kiminsə nəyisə elan etməsinin və yaxud ki, nəsini təsadüfən tarix baxımından nəyisə üst-üstə düşməsinin heç bir əlaqəsi yoxdur. Etibar bəy, dünən bəzi müxalifət partiya liderləri bir araya gəldi və onların içində qeyd etdim ki, Əli İnsanov da var idi. Partiya olaraq sizin partiya ora dəvət aldı mı? Almayıbsa, Mənim heç bir məlumatım yoxdur o barədə. Prosesdən xəbərsizsiniz? Xəbərsizəm və kim istəyir bir yerdə otursun, kim istəyir ayrı-ayrı otursun bu. Hər kəsin hüququdur, onlar öz hüquqlarına istifadə edə bilərlər. Son kadr dəyişikliklərindən sizin münasibətiniz, bunu islahat sayırsınız yoxsa yer dəyişmə? Ümumiyyətlə, islahat olması yaxşı şeydir. Yəni, istənilən dövlətdə durğunluqdan çıxmaq üçün islahat xarakterli işlər görülməlidir. Bunlar kadr dair də ola bilər, iqtisadi islahatlar da ola bilər, hüquqi islahatlar da ola bilər və bunlar çox vacibdir. Və Azərbaycanın da həm kadr islahatına ehtiyacı var,
həm hüquqi islahatlara ehtiyacı var, həm iqtisadi islahatlara ehtiyacı var və ən əsası isə bizim mənəviyyat sahəsində islahatlara böyük ehtiyacımız var. Yəni, milli mənəvi dəyərlərimizin yunması, aşınması prosesi gedir təəssüf ki. Və bunun qarşısını almaq üçün də dövlətin özünün bir proqramı olmalıdır. Dövlət özü bütün dünyada da buna həmişə nəzarət eləyir və milli bizim vəzifələrimizdən biridir. Təəssüf ki, həmən, bax, Bion Primakovun yubileyinin keçirilməsi və Azərbaycanın milli tarixində olan mühüm hadisələrin yaddan çıxarılması, bunlar hamısı milli mənəvi dəyərlərin aşınmasının bir nümunəsidir. Və ona görə də həmən islahatlara ehtiyac var. İndi biz bəyən edə bilərik, bəyənməyə edə bilərik, ancaq istənilən dəyişiklik həmişə müsbət nəticələrə, hərəkətliliyə gətirib çıxarır. O hərəkətsizlik durğunluğa, bataqlığa gətirib çıxarır və onun nəticəsi də olur ki, insanlar bir yerdə otururlar, heç fikirləşmirlər ki, buranı nə vaxtsa tərk eləməlidirlər, arxayınlaşırlar, deməli, onda inkişaf da olmur. Hərəkətlilik və hansısa vəzifədə oturan insanların öz arxasında öz rəqibinin nəfəsini hiss eləməsi onu hərəkətə məcbur edir. O baxımdan yaxşıdır. Edvard bəy, keçirilən aksiyalar göz qabağındadır, son aksiya baş tutdu və belə deyim, aksiyada olan şiddət, aksiya iştirakçılarına qarşı şiddət göz qabağındaydı və siz necə düşünürsünüz? Aksiyalar, mitinglər siyasi mübarizənin ən effektiv yoludur? Yox, bu siyasi mübarizənin yollarından biridir. Yəni, ən əsası hesab oluna bilməz. Biridir, bu və insanların da hüququdur ki, aksiya keçirsin, konstitusiyada təsbit olunmuş hüququdur və qanunla da bu tənzimlənməlidir və hamı da qanuna tabi olmalıdır. Və qanunla da polisin hansı hallarda güc tətbiq etmək hüququ var, o da qanunda göstərilib. Ancaq bu cür biabıçı şəkildə, ədəbsiz şəkildə güc göstərməsinə birinci ehtiyac yox idi. Və təhqiramiz şəkildə insanların o şəkildə tutulması, aparılmasına ehtiyac yox idi. Və polisin qüvvəsi də çatır ki, ondan da böyük sayıda olan bir hər hansı aksiyanın qarşısını ala bilsin. Yəni, polis profesionallaşıb o barədə. Ona görə də bu cür artıq aşırı güc tətbiqinə və yaxud da ki, ədəbsiz güc tətbiqinə heç bir ehtiyac yox idi və orada qarşılıqlı münasibətlərdə də aqressiyaya gətirib çıxardır, həmən o qarşılıqlı təhqirlərə gətirib çıxardır və bu da Azərbaycan üçün lazım olan bir şey deyil. Elçi bəy, Əbülfəz Elçi bəyin, mərhum Əbülfəz Elçi bəyin ünvanına tez-tez ittihamlar səsləndirirlər. Onu uğursuz siyasətçi sayanlar da var. Ümumiyyətlə, belə deyim, rejimlə uyğun gəlməyən bir xasiyyətdə adam olduğunu da deyənlər var və son ittiham onun ünvanına KGB agenti olması ilə bağlıdır. Ümumiyyətlə, bu ittihamlara onun dövründə bir meydanda mübarizə aparan insan kimi nə fikriniz var, nə münasibətiniz var? Bilirsiniz, biz tariximizə hörmət eləmiriksə, deməli, özümüzə də hörmət eləmirik. Tarix varsa və tarixin hansısa mərhələsində bizim qurduğumuz dövlətin başında kimsə durubsa, dövlət başçısı olubsa, biz heç olmasa ona görə ona hörmət eləməliyik. Yəni, mənim fikrimcə, bizim müstəqillik dövründə neçə dövlət başçımız olubsa, hamısının da şərəf və ləyaqətini qorumağa biz borcluyuq. Və o cümlədən də Əbülfəz bəyin. Və o cümlədən də Əbülfəz bəyin haqqında deyilən həmən böhtanlara biz münasibət bildirməliyik. Və bunu siyasi rəqabət kimi, siyasi fikir ayrılığı kimi təqdim etmək də olmaz. Və bugün bizim ən böyük problemimiz odur ki, biz əsas məsələləri qoyub, tarixə, keçmişə qayıdıb, kimlərsə, nədəsə ittiham eləməyə başlayırıq və kimisə, nə bilim, hansısa bir cinayətdə ittiham eləməyə başlayırıq. Bizim müstəqilliyimizdən 28-ci il oldu və o dövrü görməyən və sonradan anıda olan bizim gənclərimiz ondan nə götürə bilərlər?
Yəni tarixdə o cürə təbliğat, bir-birinə qarşı o cürə təbliğat aparmaq, istəyir hakimiyyətdə olanlara qarşı, istəyir hakimiyyətdə olanların rəqiblərinə qarşı, o cür böhtan xarakterli təbliğat aparması gənclərin birincisi öz milli siyasətindən uzaqlaşmasına gətirib çıxarır, siyasətdən uzaqlaşmasına gətirib çıxarır. Bu isə ümumi hamımıza ziyan bir şeydir. İkincisi, milli mənəvi dəyərlərimizin hörmətdən düşməsinə gətirib çıxarır. Bizim üçün o cürə insanlar dəyərdir, milli dəyərdir. Onları təhqir etmək olmaz. Onlara o cürə böhtan atmaq olmaz. O tarixçilərin işi deyil, nəsə yaza bilərlər, eləyə bilərlər. Ancaq bundan o şəkildə, təhqiramiz şəkildə, əlində heç bir əsas, əlində heç bir sübut olmadan o cür böhtanların atılması çox ziyanlı bir şeydir və bizim gənclərimizə də çox pis təsir edir və insanları da siyasətdən də uzaqlaşdırır. Təəssüf ki, bu təkcə hakimiyyətdə olanlar tərəfindən olmur. Müxalifətdə olanlar da bir-birini çox müxtəlif cinayətlərdə, çox müxtəlif satqınlıqlarda, nə bilim, hansı agent olmaqda, başqa şeylərdə ittiham edirlər. Onu ittiham edənlər başa düşmürlər ki, bunu bir gün ittiham edirlərsə, sabah doğrusu da bu da ittiham edəcək və kənardan hələ ki, tamaşaçı qismində olan bizim gənclərimiz, bizim vətəndaşlarımız baxacaq ki, bunlar elə hamısı elə bir agent imiş, satqın imiş və hamı da uzaqlaşacaq. Ondan sonra siyasi meydan da, o cür uzaqlaşanda siyasi meydanı başqa qüvvələr doldurur. Biz başqa ölkələrdə bunu görmüşük. Həmən qüvvələr daha təhlükəlidir, daha mobildir, daha çevikdirlər. Və Azərbaycanın milli mənafələri üçün də onlar daha böyük təhlükədirlər. Bunu hakimiyyətdə olanlar da başa düşməlidir, müxalifətdə olanlar da başa düşməlidir. Etibar bəy, siz geniş siyasi arenada olanda, yəni aktiv siyasətdə olanda xatırlayıram ki, media üçün kifayət qədər sərbəstlik yaradılmışdı və bütün media orqanları sərbəst şəkildə özünü ifadə edə bilirdi. Hazırki dövrümüzdə mediaya qarşı olan baskılar, müstəqil mediaya qarşı olan baskılara sizin münasibətiniz? Yəni, mən dediyim, həmən o siyasətin nəticəsidir. Kim ki, bu media siyasətin qorub Azərbaycanda hakimiyyətə aid deyirəm mən. Çox səhv yoldan gediblər və ziyanlı yoldan gediblər. İlk dövrdə bu siyasəti aparanda elə gəlir ki, yaxşı nəticələri var, hamını neytrallaşdırırlar. Dediyim kimi, neytrallaşdıranda, həmən sərbəst media olmayanda, bu bir çoxlarına xeyirdir ki, tənqid ortadan qalxır və həmən məmurlar da özləri üçün kefə baxırlar, çünki artıq tənqid hədəfi olmurlar. Ancaq bu hər şey ələ alandan sonra, bütün media resursları ələ alandan sonra və bir mərkəzdən idarəçiliyə keçəndən sonra məlum olur ki, bunun nəticəsi bunu təşkil edənlər özü üçün daha pisdir. Mən bir dəfə bunu, bilməm hansı kanal idi, məndən soruşanda demişdim ki, bəli, bunu təşkil edənlərin əlində 700 minli bir partiyalar var, YAP var. Və onlar öz liderlərini qoruya bilmədilər həmən hücumlardan. Liderlər təhqir olunanda, ona qarşı hücum olanda, böhtanlar atılanda, çox şey deyiləndə həmən o yaratdıqları mediyada onları müdafiə edə bilmədi, onların təşkil elədiyi Milli Məclisin deputatları da onları müdafiə edən kənar durdular, hətta müdafiə eləməyəcək. Siyavuş bəy çağırış da elədi ki, qayrı çıxınmayın. Yəni bu sistem yararsız bir sistemdir bu şəkildə. Mediyaya həmişə sərbəstlik vermək lazımdır ki, fikirlərin desin, ancaq mediyada özbaşınalıqdan uzaq olmalıdır ki, mən mətbuat işçisiyəmsə istənilən adama böhtan ata bilərəm, təhqir edə bilərəm və mənə toxunmaq olmaz. Çünki mən jurnalistəm. O mövqeydən də kənarlaşmaq lazımdır. Ancaq Azərbaycanın bugün islahat başlayıbsa, həmən islahatlardan biri də media sahəsində olmalıdır. Media resurslarının gücləndirilməsi dövlət tərəfindən təmin olunmalıdır, onların pul qazanmaq imkanları artırılmalıdır. Çünki media reklam hesabına yaşamalıdır, başqa gəliri də olmamalıdır. Və onun nəticəsində də Azərbaycanın daxildə fikir mübadiləsi prosesi gedə bilər və bunun da Azərbaycana ancaq xeyri ola bilər. Çünki bugün Azərbaycanda dünyaya çıxacaq səviyyədə media resursları yoxdur.
Ona görə də biz ucuzuruq. Dünyada özümüzə nə müttəfiq tapa bilirik, nə haqlı olduğumuz məsələləri dünya mediasına çıxarda bilirik və həmin səviyyədə də bizim jurnalistikamız yetişmir. Bunu yetişdirmək lazımdır. Yetişdirmək isə ancaq rəqabət şəraitində, sərbəstlik şəraitində baş verə bilər. Etibar bəy, tez-tez müxalifətin ünvanına xaricdən maliyyələşirsən deyə bir ittihamlar səslənir hakimiyyət tərəfindən. Yaxşı, hakimiyyət müxalifət partiyalarının maliyyə dəstəyi vermir və açıq deyək ki, üzvlərinin də o imkanı yoxdur. Bəs yaxşı, bu müxalifət hardan maliyyələşməlidir? Onu da mən yenə də bayaqki fikrimə qayıdıram ki, həmən böhtanlardan uzaq durmaq lazımdır. Kim hansısa xarici kəşfiyyat tərəfindən maliyyələşirsə, onu elan etmək yox. Dövlətin orqanları var, xüsusi xidmət orqanları var, onu müəyyənləşdirməlidir, onu məsuliyyətə cəlb etməlidir və ondan sonra da elan etməlidir ki, biz müəyyənləşdirdik filan kəs, filan xarici kəşfiyyat idarəsinin agentiymiş və yaxud da ki, təsir altında olan bir jurnalistiymiş, onların təsiri ilə, sifarişləri ilə nəyisə həyata keçirdir. Yəni, bundan ümumi şəkildə bu sözlər deyiləndən sonra əsl agentlər ikinci sıraya keçirir, onu tapa da bilmirlər. Sadəcə məntiqi şəkildə fikirləşəndə həmin əsl agentləri müəyyənləşdirmək də olar. Milli Məclisdə oturan agentləri də müəyyənləşdirmək olar, mətbuatda olan agentləri də müəyyənləşdirmək olar, hökumətin içərisində olan agentləri də müəyyənləşdirmək olar. Yəni, bu təkcə təbliğat üçün istifadə olunmamalıdır. Və həmən dediyim kimi, o cürə ittihamları səsləndirmək də heç bir hökumətə hörmət gətirmir. Etibar bəy, Azərbaycan himni haqqında tez-tez müxtəlif parlamentdə müxtəlif fikirlər irəli sürülür və hətta tez-tez və çox əsər doğurucu bir hadisə oldu ki, Araz Ərzadə və Tahir Kərimli himnimizin dəyişdirilməsi ilə bağlı fikirlər irəli sürdü. Siz bu təkliflərə, bu fikirlərə ümumiyyətlə hansı münasibətdəsiniz? Siz o adını çəkdiyiniz insanların nə tər Milli Məclisə düşməsi mənim üçün də o qədər də maraqlı deyil, çünki onlar yolunu o cürə tapıblar və oturublar orada. Və bilməliyik ki, toxunulmaz dəyərlər var və onlara toxunma olmaz. Onlardan biri də bizim dövlət himnimizdir. Azərbaycan müstəqil dövlət kimi öz himninə malikdir və həmən himni də heç olmasa getsinlər orta məktəbdə oxuyan uşaqlardan öyrənsinlər. Onlar hamısı əzbər verir həmən himni. Və mən bəzən utanıram ki, bəzən hansısa rəsmi dövlət tədbirlərində bizim məmurlarımız da, başqaları da himn ifa olunarkən onlar ağızlarını yumub dayanırlar və həmən himni oxumurlar. Halbuki onların vəzifəsi də borcudur həmən himni ifa etmək. Və kimlər nə təklif verir, versin, onlar əhəmiyyətsiz bir şeydir. Bizim himnimiz gözəldir, bizim himnimizin musiqisi də gözəldir, sözləri də gözəldir və həmən himninin sözlərində olan vəzifələri biz yerinə yetirməyə borcluyuq. Və son qısa sualım. Etibar Məmmədov böyük siyasətə qayıdır mı, yayıq? Bu sualı axır vaxtda çox belə, necə deyərlər, eşidirəm, çox müzakirə obyekti eləmişsiniz və bunun da heç bir əsası yoxdur. Təşəkkür edirəm Etibar bəy, çox sağ olun. Sağ olun. Bugünkü bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Milli İstiqlal Partiyasının fəxri lideri Etibar Məmmədov idi. Sağ olun, salamat qalın.